Sabirabad şəhərində yerləşən Nar şərab restoranında polis tərəfindən əməliyyat keçirilib. Əməliyyat zamanı 2 nəfər saxlanılıb. Bildirilib ki, rayon sakini 1986-cı il təvəllüdlü Həsənov Azər Qəriboğlu və Əmirov Zamin Mirsəfdərov oğlu Sabirabad MİRX Publik Hüquqi Şəxsin İnzibatı işləri üzrə direktor müavininindən hədə-qorxu yolu ilə pul tələb ediblər. Onlar direktor müavini Bayram Mikaylova barəsində rüşvayedicı məlumatlar yayacaqlarını bildirərək 15 min manat pul tələb ediblər. İyunun 27-si və iyulun 5-ində vəzifəli şəxsdən 2500 manat alan şəxslər Növbəti gün, iyulun 16-sında Sabirabaddakı Narş şərab restoranında növbəti görüş təyin ediblər. Onlar restoranda Mikailovdan 2600 manatı alarkən polisin keçirdiyi əməliyyatla saxlanılıblar. Saxlanılan şəxslərin barəsində Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə iş başlanılıb. Onların hər biri barəsində 4 ay müddətinə həbsqəti imkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir.